Havanın dəyişəcəyi ilə bağlı xəbərdarlıq edilib. Milli Hidrometeorologiya Xidmətindən publikaza verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında yanvarın 19-u axşamdan başlayaraq 21-i axşama dək hava şəraitinin dəyişəcəyi, arabir yağıntılı olacağı bəzi yerlərdə yağışın sulu qar və qara keçəcəyi gözlənilir. Şimal-qərb küləyi saniyəyə 15-20 metr, arabir saniyəyə 23-28 metrədək güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 5-8 dərəcə aşağı inəcək. Yanvarın 20-si axşamdan 21-i gündüzə dək soğuğun olacağı, 21-22-sində gecə saatlarında yolların buz bağlayacağı ehtimal olunur. Yanvarın 18-i gündüzdən Azərbaycanın qərb rayonlarından başlayaraq 21-i gündüzə dək hava şəraitinin arabir yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı, ayrı-ayrı ərazilərdə intensiv və güclü olacağı gözlənilir. Qərb küləyi saniyəyə 15-20 metr, bəzi yerlərdə saniyəyə 25-30 metrədək güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 5-10 dərəcə aşağı inəcək. Yanvarın 20-21-də soğuğun olacağı dağlıq və dağətəyi rayonlarda yolların buz bağlayacağı ehtimal olunur.